Herkese salamlayıram. Bugün sizlere herkesin sevebileceği bulgur resepti bölüşürəm. O qədər ləzzətli idi ki, dadı damağımda qaldı. Bu reseptdə mən bir soğanı xırda-xırda doğrayıram. Qırmızı bibərin də yarısını xırda-xırda doğrayıram. Eyni qaydada yaşıl bibərin də yarısını doğrayıram. Pomidorun da qabığını soyduqdan sonra doğrayıram. Tavaya yağı alıb öncə soğanları qızardıram. Biraz qızaran soğanlara biberləri əlavə edirəm. Biberlər biraz pişdikdən sonra üzərinə doğradığım pomidorları əlavə edirəm. Ardınca 1 çay qaşığı tomat pastası tökürəm. Tomatı yaxşı qarışdırdıqdan sonra öncədən bişirdiyim əti və yuduğum bulğuru yeməyə əlavə edirəm. Bulğurun üzərinə ətin öz suyunu tökürəm. Onda daha ləzzətli olur. Kanalıma hələ də abunə deyilsinizsə, abunə olmağı unutmayın. Abunə olun ki, növbəti videolarımı qaçırtmayasınız. Xoş gözəl rəylərinizi də aşağıda gözləyirəm. Ədviyyatları da tökdükdən sonra suyun qaynamağını gözləyirəm. Bulğurun suyu qaynara düşəndən sonra içinə biraz kərə yağı töküb qapağı bağlayıram. Və sizi əmin edirəm ki, bulğuru bu reseptlə çox amma çox sevəcəksiniz. Ona görə mütləq hazırlayın. Hazırlayan hər kəsə nuş olsun. Videonu sona qədər izlədiyiniz üçün təşəkkürlər.